balın təmiz olmağını müxtəlif üsullarla yoxlayırlar. Biz su üsulu ilə yoxlayacağıq, yəni su qatacağıq bala. Əgər balın üzündə pətək əmələ gələrsə, suyu əlavə edədik və saat istiqamətinin əksinə biz suyu hərəkət elətdiririk. Deməli, bildiyimiz kimi suyun yaddaşı olduğu kimi balında yaddaşı var və bal öz pətək şəklini su ilə qarışdırılanda alır. Yəni pətək şəkli əmələ gəlir. Gördüyünüz kimi şəkillənir artıq. Biraz sürətlə qarışdırır, amma biraz mənim işim də belədir, həyəcanlı və tez bazar olmalıdır. Amma əslində biz bunu səbirlə bir dəqiqə suda qarışdıranda görəcəyik ki, Allahın yaratdığı kimi pətək necə yaradırsa Allah, bu da bal da o şəkili alır, yəni pətəyin şəklini alır. Fikir verirsiniz, yəni pətəyin şəklini aldı. Demək ki, bizim balımız, bizim mətbəximizə daxil olan bal həqiqətən də təmiz baldır və seçimdə düzgün seçim etmişik.